Salam dəyərli izləyicilərim. Kanalımıza xoş gəldiniz. Bugün hər zaman etdiyim kimi günümə Allah'a məktub yazmaqla başladım. Bəlkə bu vlogla məni tanıyanlar olacaq. Ona görə də deyirəm ki, hər zaman günümü Allah'a məktub yazmaqla başladım. Allah'a məktub yazdığımla yazmadığım günün arasında çox böyük fərqlər olur. Ciddi mənada bu yazdığımın təsirini elə həmin gün hiss edirəm. Buna görə də tövsiyə edirəm ki, bir sıxıntınız, dərdiniz, heç dərdiniz olmasa şükür etmək üçün və yaxud söhbət etmək üçün belə digər insanlar yox, bunu Allah'la edin ve sanki yaradıcınızla yox, dostunuzla dərdləşmiş kimi bütün səmimiyyətinizlə bunu yoxlayın. Sizə 100% garantiya verirəm ki, çox böyük təsirlərini görəcəksiniz. Adətən məktubu yazdıqdan sonra ya montaja otururam ya da əgər yoldaşıma yemək bişirəcəmsə işə aparmaq üçün mətbəxə keçirəm. Bugün də toyuq asan olduğu üçün toyuq qızardıram işə aparmaq üçün və süd bişirirəm səhər. Səhərlər dediyim kimi adətən shorts videolarını montaj etmək üçün oyanıram. Belə etməyəndə heç cür vaxt tapa bilmirəm. Ümumiyyətlə də çalışıram ki, işlərimi təxirə salmamaq üçün mütləq onları əvvəlcədən planlayım. Davamlı planladıqca isə onlar bizim alışkanlıqlarımıza çevrilir. Məsələn, bu termopotu doldurmağım belə ya axşamdan doldururam, artıq alışkanlıq halına gəlib. Axşamdan doldurmasam əgər, mütləq ki onu səhər duran kimi yoldaşım oyanmadan öncə doldururam. Bu gülləri də qızlar məndən soruşmuşsunuz, deyirsiniz ki, nə verirsən? Xüsusi bir şey vermirəm. Məncə bu güllər, yəni onları sevdiyinizi hiss edirlər. Çünki mən əvvəl gülləri sevmirdim və məndə əsla gül yetişmirdi, ondan bilirəm. İndi mən olur arada bir olur ki, droj verirəm. Nəsə evdə banan qabığı falan qalırsa, onu suya qatıram. Harasa bir bir gün saxlayıram və yaxud alma olur, onu bir gün saxlayıram. Şəkərli su verdiyim də olub. Amma yəni daimi etmirəm bunları. Video çəkəndən demək olar ki, heç etməmişəm drojlu su. Sadəcə su verirəm, normal su. Və onları sevdiyimi hiss edirlər. Bunu belə başa düşürəm. Ona görə də çox gecə yetişirlər, maşallah olsun. Bilmirəm, niyə yetişir demişəm. Yetişmək yox, böyümək. Amma indi yadıma düşdü. Belə bir şey də ola bilər. Mən bunlara normal kran suyu vermirəm. Yəni, hər zaman bunlara bir dəfə də olsa kran suyu vermirəm. Bunlara filtr suyu verirəm. Yəni, sterilizə olunmuş su. Ola bilsin ki, onun da təsiri var. Bilmirəm nə qədər doğrudur, nə qədər yox, bir yerdən görməmişəm. Sadəcə düşündüm ki, mənə zərərli olan su bunlara da zərərli olar. Ona görə heç bir zaman yəni, kran suyu vermirəm. Planlayarkən işləri də fikir verin ki, konkret zaman çərçivəsi seçin. Məsələn, necə ki, mən sübdən deyirəm ki, saat, bir saat yoldaşım oyanana qədər shorts videosunu hazırlamalıyam. Bir saat ərzində o shorts videosunu hazırlamalıyam deyə bütün fikrimi elə verirəm ki, normal çox vaxtım olsa o cür fikrimi verə bilməzdim. Konkret bilirəm ki, başqa yerə fikrim gedə bilməz, o bir saat ərzində mən shorts videosunu hazırlamalıyam. Burada isə çörəkləri xırda-xırda doğrayıram, üzərinə şəkər tozu və süd əlavə edəcəm, yoldaşım bunu çox sevir. Sona qədər yiyə bilmədi, çünki həm şəkər tozunu 2 qaşıq atmışam, çox atmışdım. Həm də ki, bilirdim ki, çörək çoxdur, sadəcə qaytarıb salafana qoymağa ərinirdim deyə tamsını doğradım, çörəyi biraz artıq oldu. Həqiqətən də alışqanlıq elə bir şeydir ki, əvvəllər mən səhər yuxudan oyanmaq nədir? Yəni 12-11 o vaxtı belə yuxudan oyanmağa çətinlik çəkirdim və mən deyirdim ki, mənim həyatda ən sevdiyim şey yatmaqdır. Amma indi zəngli saatı qururam. Zəngli saat çalmadan əvvəl mən artıq oyanmış oluram, çünki alışmışam artıq yata bilmirəm. Belə bir xəbərdə çıxıb deyir ki, əgər siz səhər yerinizdən oyana bilmirsinizsə, deməli sizin nəslinizdə bəylər var, xanlar var. Çünki bəylər, xanlar heç vaxt səhər sübdən oyanmırlar. Amma əgər nəslinizdə sizin qullar, fəhlələr varsa, onda siz sübdən daha çox oyanmağa meyillisiniz. Bu arada bizə Hüseynin 2 dənə belə sinif yoldaşı gəlib və qonşudur onlar. Onlar birlikdə şəkil çəkirlər. Mənə də çox xoş oldu. Uşaq səsləri gəlirdi evdən. Hüseyn də bu gün oynadı, hazırlığa getmədi. Bir dəfəlik elə hamısı bir yerdə məktəbə gedəcəklər. Və mən bugün bir daha başa düşdüm ki, qız uşağı ilə oğlan uşağının arasında çox böyük fərqlər var. Uşaqlara dedim ki, sizə puding hazırlayacağım. Qız ki, qız gəlib deyir ki, xala nə olar, mən hazırlayım, sən məni çək. Yəni, Hüseyin də düzdür, meyli var, amma qızın başqadır da meyli. Görürəm ki, Hüseyin daha çox oynamağa meyillidir. Qız uşaqları isə belə anaya kömək eləsin, mətbəxlə maraqlansın, bunlara daha çox meyillər var. Nədənsə burada səs yazanda içimdən bir səs deyir ki, indi kimsə çıxıb deyəcək ki, mən də qızdı,
almak gerekir, hiç kömək də eləmir. Bilmirəm, nədənsə belə bir şey deyəcəyiniz ağlıma gəlir. Qaydaq planlamaya dediyim kimi vaxt qoyuram. Məsələn, Hüseyin dərsdən gələnə qədər bu videonu çəkməliyəm deyib özümü sürətləndirirəm. Məsələn, Hüseyin dərsdən gələnə qədər bu mətni videonun üzərinə yazmalıyam. Belə dedikdə daha verimli, daha yaxşı iş gördüyümü hiss edirəm. Elə olur ki, Hüseyin deyir ki, ana, Hüseyinin planşeti bu arada xarab olub, düzəltdirəcəm. Deyir ki, ana, telefonu bir saatlik mənə verə bilirsən. Telefonu ona verirəm və özümə vaxt qoyuram. Hüseyindən telefonu alana qədər mətbəxi və yaxud qonaq otağını hamısını səliqəyə salacağım. Elə deyəndə həqiqətən də elə bil ki, kimsə sənə vaxt qoyub, aidi vaxtı işlədiyindən daha sürətli işləyirsən. Bu arada minimalist olmaq istəyərkən bizə bəs eləyəcək qədər düşündüm ki, bu ağın içərisinə qatıq tökərəm və yaxud nəsə soz. Hərəsindən bir dənə saxlamışam. Girəşmirdim ki, bizə kimsə gələcək, ona görə hərəsindən bir dənədir. Burada da uşaqlar içəridə oynayır və mən vaxt qoymuşam. Uşaqlar dərsə gedənə qədər mətbəxdəki işlərimi bitirəcəm. Və burada mən qatıq hazırlayıram. Qatıq hazırlamaq üçün süd bişdikdən sonra qazın xodunu alıb, hardasa 7-8-9 dəqiqə belə hardasa südü qaynadıram, ara sıra qarışdıraraq tərkibində olan su çıxır. Südü ocaqdan götürdükdən sonra da yenə də buxarı çıxana qədər ara sıra qarışdırıram. Bugün evdə olan qatıqdan etdim, duru qatıq idi, amma hər zaman bərk olması üçün hardasa marketdən 10%-li, yağı 10%-li olan qatıqlardan istifadə edirəm. Və yaxşı mayalanması üçün qaşığın ucunda şəkər tozu və duz əlavə edirəm. Məktəbdən gəldim, yoldaşımı gözləyirəm, gəlsin, girək, jülyenin içərisini alaq, gedib jülyen bişirəcək. Bütün qələmlərini itirir, ona görə də bir iki dənə qələm alım, əslində çox almışdım, amma ki, itirib, əlimdə yoxladım, yaxşı yazır. Bir dənə də dəftər almaq istəyirəm, ingilis dilində sözləri yazdırmaq istəyirəm, hərəsindən iki sətir ki, yazılışı yadında qalsın. Üstü maşınını götürdüm, çünki uşaqlar sevdiyi dəftərlərə daha çox meyil edirlər yazmağa, ona görə üstü dedim, belə maşınlı olsun. 5 manat 50 qəpik kilosu. Bu 50 manat. Yoz arfası bu altında olanlar onun, pərdələri qızıldandı. Sən Hüseyin'i avladırsan onda. Hər dəvə də inanıraqsan. Bax, bu pərdələrində qızıl... Yoz arfasız. Özüm bilərsən, inanmışsın ama. Deyisə gedib, nə götürürük? Qaymaq, qaymaq bir də ki, pendir, jülyen üçün. Çox sevirəm jülyeni. Bəzi yerlərdə yemişdik, jülyenə kartoşka vurmuşdular, bilmirəm. Məncə elə... Çox şey vururlar. Yəni, o da pis deyil dəsində, amma yox. Qaymaq. Bu qaymaqdan aldıq 2 manat 82 qəpik. Pendir. Deməli, biz gəldik pendir götürməyə. Pendir gedə bilsə, boya alaq bəlkə. Görək nə bişirəcəksən, nə ortalığa çıxaracaqsan. Bunlar pendir deyil. Baxın. Hə. Hə, bunlar yaxşıdır. Bunların rəngi yaxşı sarıdır. Onların rəngi çox ağdır. Heç pendirə oxşamırlar. Bunun da qiyməti... 32 manat. 3 manat 2 qəpiyə. Ürəyim bir dənə qoğal istəyirəsin. Şirin qoğal ola bilər. Ən sevdiyim şirin qoğal, duzlu qoğal yiyə bilmirəm. Bir dənə şirin qoğal. Bir dənə də bunlardan alaq belə. Kətə. Bir dənə də burada şey vardı. Hə. Tvaroq. Tvaroqlu. Nəsə şirniyyat istəyim gəlib gedək. Elə bilmədi bir dənə də Hüseynə. Çörək, çörək. Çörəkləri çox xoşlayıram. Bu küçüm olur dadı. İsti, qaynar. Kağız olsaydı. Kağız. Göbələ isə 2 manat 40 qəpirliyi aldıq. Tan kimi qəşək çay dəmlədim. İndi çay içəcək. Nə gülürsən? Aldıqlarımı qoruyum. Məndə. Sən nə pişirirsən? Mən? Sələ nə pişirirsən? Buradan bağlasam gələk, atıb. Baxın, baxın. Onu nə yenirsən ki? Onu? Mən də yiyəcəm. Yox. Nə yenirsən? Yağları əritməmişim, birazdan əridəcəm. Belə də istifadə edirlər. Qızlar, siz belə istifadə edirsiniz yağı, yoxsa əridib.
Bizdə qızlar var, deyir ki, belə 4 gün bölürük, salafana qoyuruq, eləntisinə soyducuya qoyuruq. Hər dəfə istifadə edəndə bir kubikini götürürük, elə istifadə edirik. Baxır hansı yağ eləmək olur. Bu inandığın, bildiğin, aldığın bir kənddən, hansısa bir rayondan gətirirsən, onu biləsən ki, ayranı ümumiyyətlə qatxısı yoxdur. Bu da ki, doğramışam, qəşək çay içək. Həli mən pərdələri də ütüləməliyəm, taxmalıyam. Jülyen də bişəcək, jülyen şeylərini qoymuşuq bura. Belə. Sən nə bişirirsən? Bu da tez bazar olan şeydir. Özüm üçün? Yəni özüm üçün. Şey üçün, mənim üçün. Məşqlərdən gəlir deyə. Jülyen hələ gec bişəcək. Bir qulpundan mən də yiyərəm. Maşallah, gör nə qəşək çay dəmləmişəm. Maşallah, maşallah. Yıxıq evindirək səni. Bilirəm. Məndə adətdə heç vaxt olmuyor ki, çaynikdən çay süzəndə belə damcı olmasın. Yəni, hər zaman baş verir məndə, bilmirəm niyə. Təkərləyəm, knopka basıdə zəhmət olmasın. Çox sağ ol. Sər-sər bu knopka işləmirdi. Yüngül əsəbləşdim, bir tərəfindən vurdum, işlədi. Mənim ən sevdiyim fransız qoğalıdır, hansı ki kişmişdə olan və içərisində şokolad olan. Amma buralarda bişirmirlər, deyir ki, araz marketdə olur bir dənə. Deyir, getmir deyə, ona görə onu bişirmirik. Cüzullayır, qəşək. Çox gözəl görsən. Nə bilsəm? Çox sağ ol. Belə Hüseynin düzdür, ingilis dilindən var sözlər yazdığımı. Amma bunu da belə tutmuşuq. Hər sözdən 2 dənə, 2 dənə yazmışam ki, sətir yazacaq ki, yazılış qaydasını öyrənə bilsin. Bu çox yaxşıdır. Hüseynin xoruzları. Dərsini oxuyub qutarsa götürə biləcək bunları. Az qalıb bitir dərs. Şit dadı, hə. Gəhvərisən ki. Aferin. İndi biz jülyen hazırlayırıq. Mən shorts videosu çəkirəm. Aralarda da siz üçün uzun video çəkmək istədim. Necə gedir şefim? Əla. Bugün mən təəssüflər olsun yiyə bilməyəcəm. Axşamda sabahları yiyəcəm. Bir boş qap saxlayarsınız da mənim üçün də. İnşallah. Artıq axşamda düşünmürəm ki, axıra qədər eləyə bilim. Sadəcə başlamaq istədim. Biraz başlayım, qalanını isə sabah edəcəm. Müəllimə bizdən birinci gün üçün yarpaq düzəltməyimizi istəyib. Və deyib ki, bu yarpaq nə əsl yarpaq olmamalıdır, nə də bu karçuk yarpaqlarının olmasını istəmir. Yəni, kardondan düzəltməyini istəyir. Bunun üçün mən fikirləşdim ki, bəlkə belə yarpağı televizorun üzərində çəkim. Ona görə də televizora daxil oluruq, oradan Google-a daxil oluruq və ora ingilis dilində və yaxud türk dilində mən yapraq yazdım. Yarpaq yazırıq. Və yanına istəyirsinizsə yapraq PNG yazın. PNG. PNG yazanda, yəni istənilən bir şeyin yanına PNG yazılanda sticker kimi şəkillər sizdir. Hansı ki, bu şəkillərlə logolar, reklamlar hazırlaya bilərsiniz. Bu yarpaqları düzəltmək üçün 5 valideyn var ki, mənə yaxın olan valideynlərdən. Onlar da məndən xahiş edib ki, bizim üçün də düzəlt. Ona görə də çalışacağam ki, tək yaşlı rəngdə yox, fərqli payız üçün və yaxud qırmızı və yaxud sarı rəngdə olan yarpaqlardan da edim. Bu üsulu bilməyənlər üçün çox maraqlı üsuldur. İstədim ki, göstərim. İstənilən bir şey rəqəm olsun, istədiyiniz bir şəkil olsun. Əvvəlcə televizorunuzda həmin şəkili açırsınız və üzərinə albom vərəqi olar, A4 vərəqi olar üzərinə qoyursunuz və kənar tərəflərindən tərpənməsin deyə belə zalent skotlardan vurursunuz. Daha sonra isə sadə qələmlə, istəsəniz flomasterlə oradakı şəkili kağızın üzərinə köçürürsünüz. Çox rahat olur. Daha sonra istədiyiniz kimi onu rəngləyə bilərsiniz. Mən düşünürəm ki, bundan sonraki proses bu ağ kağızı kardonun üzərinə qoyub bərk olsun, çünki kağızla nazik olacaq. Daha sonra isə kəsmək və rəngləmək. Sadəcə bugün bu işi yarımçıq qoyacağam. Əgər istəsəniz davamını sabahki vlogda çəkərəm. Çünki bugün artıq qaça-qaç və çox yorğunluq olub, ona görə də davam edə bilməyəcəm. Videonu burada sonlandırmaq istəyirəm. Mütləq rəylərdə görüşək, rəylərdə danışaq. Əgər video sizə maraqlı olsa, mütləq videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun, gələn videolarda görüşmək üzərə.